Hello everyone and Sizi hər birinizi salamlayıram və çox sağ ol ki vaxt ayırdınız və Tap Talk bu Tap Talks adlanan sənətkarlar və sənət mütəxəssislərlə görüşlər keçirilib. Tardino bunu bu yaxınlarda təşkil etməyə başlamışdır və ilk bir görüşlər təşkil olunur və bu görüşlər Almaniyanın Bakıdakı səfirliyin dəstəyi ilə təşkil olunur. Bizim birinci görüşümüz yanvar ayında keçirilib. Solis Dunkin ilə görüşmüşdük və YouTube-da da hətta bunun görüntülərinə də baxa bilərsiniz. Bugün də isə biz müzakirəmizin davamına start veririk. Bizimlə bir yerdə Vanessa Müller və Ricky Frank, onlar layihə Avropa Kunsthalle adında layihə üzərində çalışıblar və biz artıq yəni Alman konseptual rəssam Mişi Kubin tərəfindən birimizə təqdim olunmuşuq və buna görə də çox ona minnətdarlığımızı bildirmək istərdik. Eyni zamanda biz inanırıq ki, bir çox işimizin bir çox aspektlərin, Tardinos 6 işin əsas aspektlərin bir çoxusu məhz Avropa Kunsthalle-nin elədiyi, etmək istədiyi və nail olmaq istədiyi, 10 il bundan öncə nail olmaq istədiyi ilə üst-üstə düşür. Ona görə də bu baxımdan çox faydalı olar ki, biz də sizin təcrübənizdən, praktikanızdan, Vanessa'nın və Ricky'nin təcrübəsindən də faydalanaq və eyni zamanda təbii ki, öz suallarımızı verək. Qısa şəkildə. Mən, təbii ki, bizim məruzəçilərimiz yəqin ki, öz barədə Kunsthalle, Avropa Kunsthalle barədə də danışacaqlar, necə başlanıb və s. Amma mən də eyni zamanda bizim məruzəçilərimizi də təqdim etmək istərdim. Birincisi, Vanessa Müller. Vanessa Müller kurator, yazıcı və sənət tarixçisidir. O, Frankfurt Main'daki Frankfurt Kunsthalle'da kurator olarak çalışmıştı bir neçə il və ondan sonra Avropa Kunsthalle'nin müasir sənət institutları nəzəri və praktika perspektivlərini araşdıran tədqiqat rəhbəri kimi fəaliyyət göstərib. Beləliklə, o, eyni zamanda Düsseldorf'daki Kunstverein direktoru olmuşdur 2007-2011-ci illər ərəfəsində və ondan sonra Kunsthalle Viyana'daki məkanında dramaturgiya rəhbəri vəzifəsində çalışmışdır. Eyni zamanda Belqrad'da Oktyabr salonunun həm kuratoru və eyni zamanda Venesiya Biennalesində Almaniya pavilyon kuratoru kimi fəaliyyət göstərmişdir. Ricky Frank'a gəldi. Bu xanıma gəldikdə, o da həmçinin kurator, həm yazıcı olaraq fəaliyyət göstərir, sərgi tarixçilərini və bir sıra kitabların müəllifidir. Onun eyni zamanda o bəzi çox böyük və vacib nəşriyyatların müəllifləri idi. Bunların birisi Of Our Times, kurator anaxronikasıdır. Bu da həmin xanımın son nəşriyyatlarından biridir. Bu kitabın birgə müalifi Beatrice von Bismarck idi, onunla həm redaktorluğu olmuşdur. Beləliklə, bir neçə il eyni zamanda Secession'da çalışmış və həmçinin Documenta 12 üçündə kuratorluq ofisinə rəhbərlik etmişdir həmin illərdə. Hər iki kuratorun həqiqətən geniş həm tədris təcrübəsi var. Məncə, bu kurator üçün çox vacibdir ki, onlar da öz təcrübələrini bizimlə paylaşa bilsinlər və yeni sənət mütəxəssislərini də yetişməsində də fayda verə bilsin. Ona görə də onların təbii ki, təcrübələri və yanaşmalarından faydalanmaq böyük bir fürsət olacaqdır. Təşəkkür edirəm, hər birinizə minnətdaram və indi isə öz qonaqlarımıza söz vermək istərdim ki, onlar da artıq çıxışlara başlaya bilsinlər. Buyurun, söz sizin. Təşəkkür edirəm. Çox sağ ol, Əsli. Çox sağ ol, giriş sözünüzə görə minnətdaram və mən də artıq başlamaq istərdim. Bizim kiçik bir təqdimatımız var sizin üçün. Deməli, layihələr keçmiş və gələcək, Avropa Kunsthalle-si. Öncə də dediyiniz kimi, mən də ilkin Kunsthalle-nin ilkin mərhələsində 2005-2007-ci ilə qədər orada çalışmışam. Ona görə də öz təqdimatım hələ və bununla başlamaq istərdim. Belə, zəhmət olmasa ekrana təqdimatı çıxardın. Siz
artıq ekranı özünüz de paylaşa bilirsiniz. Orada funksiya olmalıdır. Okay. Oldu. Kunsthalle. Müvəqqəti. Həm böyük baxımından incəsənət toplusudur. Beləliklə, Alman bölgəsində 19-cu əsrdə və eyni zamanda həm şəhərlərə və insanlara bu incəsənəti çatdırmaq baxımından da imkan verirdi. Beləliklə, Kunsthalle müasir incəsənəti və müasir incəsənətə bağlı olan məsələləri müzakirə etmək şansı vermişdi və genişləyə də onu bu fürsəti vermişdi. Beləliklə, bu həqiqətən də tarix baxımından və hal-hazırda da Kunsthalle-də görkəmli nəzəri baxımından və müasir incəsənətin göstərilməsi baxımından çox böyük bir imkandır. Bu bina davamlılığı və proqramlığın bir növ müxtəlifliyi yarada bilər. Beləliklə, ümumiyyətlə, Kunsthalle və muzeylər fərqlənmə və doğru artan bir meyil göstərdi. Xüsusən son illərdə xüsusi proqramlara imkan vermişdi. Məkanın quruluşun bir fərqlənməsi də artan sənət vasitəçiliyi, müxazirə, eyni zamanda film və tamaşalara istinad edən dəyişmiş bədii bir tərcümədir. Kunsthalle-nin açıq bu sənət platforması kimi konsepsiyası eyni zamanda burjua anlayışına söykəndi. Neutral, ağ küp belə bu şəkildə hələ də işləyən bir format olaraq davam edir. Ancaq bunlardan yalnız biri kimi yəni bugünə qədər daha geniş və müxtəlif seçimlər daha təsirli reaksiya verməyə və göstərməyə imkan verir. Beləliklə, bu tamaşaçıya, bu auditoriya, məsələn, artıq sabit və homojen olaraq mövcud deyil. Çox sayda hədəf qrupuna və subyektivliyinə bölündü. Nəticə olaraq təqdimat formalara getdikcə fərqləndi və bu da öz növbəsində bu məkana fərqli tələblər irəli sürür. Məhz bu nöqtədə biz ümumi tendensiya müəyyən edə bilərik. Artıq ümumi sərgi yerlərindən daha konkret sərgi yerlərə və konkret insanlara yönümlü bir mühit görürük. Avropa Kunsthalle özü-özlüyündə də heç də daimi bir bina da deyil. Bu bir təsisatdır, amma onun dəqiq konkret bir məkanı yoxdur və heç orada infrastruktur baxımından da müasir incəsənət yerindən gözlənilən bir aspektlər də yoxdur. Burada diskurslar, John Austin, Judith Butler-lə qədər eyni zamanda semiotika və siyasəti hətta müzakirə edən bir məkandır. Beləliklə, davamlı şəkildə auditoriyanın və tamaşalarla bir yerdə bunu müzakirə etməyə imkanı olacaq. Hər dəfə Avropa Kunsthalle yəni müraciət etdikdə o özü reallaşır. Çağdaş bir sənət müəssisənin funksional bir parçası olaraq mövqeyini qorumağa çalışır. İnstitusional konvensiyaların xaricində bu cür konvensiyonal layihə əsaslı, performans əsaslı, hərəkətli olan bu Avropa Kunsthalle olmuşdur. Avropa Kunsthalle öz-özlüyündə tədbirlə bağlı olan aspektlərə maliyyətlər isə yox olur. Beləliklə, bu məsələlər təsisatı artıqlar çərçivədə, geografi çərçivə məhzunlar əksinə onu artistik sənətlə bağlı olan proseslərə fokuslanır, lazım olan yerdə peydə olur və xüsusi konkret auditoriyaya xidmət edir. Əvvəlcədən Avropa Kunsthalle konkret olaraq təsisatın bu formasını qəbul etsin və onu tənqidi şəkildə yeniləsin. Beləliklə, konkret bir vəziyyətdən, yəni Kolon şəhərində, Avropa Kunsthalle-nin, orada Kolon şəhərində bələdiyyə incəsənət sərginin dağıdılmasının əsasında formalaşan bu Kunsthalle artıq struktur və müasir incəsənətin strukturlarını yeni
yeni olarak ona bir kavrama verir ve böylelikle artık konkret bir yere ihtiyacı yoktu. Demek ki Kolonkuns hali 2002 yılında dağıdandan sonra vatandaşlar bir vatandaşlar nümayişe çıktılar ve böylelikle onların niyeti oydu ki kurator olarak ve müasir incəsənəti sərgiləmək üçün artıq struktur bir şəhərdə, struktur bir yerdə, şəhərdə aparılması deyil, bunu lazım olan olduğu halda etmək lazım olacaqdır. Və beləliklə burada sosial bağlantılar və yeni Kunsthalle'nin, yeni Kunsthalle'ni görmək istəyirdilər. Beləliklə ilkin mərhələdə bu Kunsthalle'nin yaradılması ən vacib olan funksiya Kunsthalle'nin bir ictimai yer kimi müəyyən etmək və beləliklə çox tərəfli və çox şahəli reallığı da mümkün etməkdir. 2005-2007-ci ilə qədər Avropa Kunsthalle'si fərqli modelləri, kurator modellərini edirdi, sınaqdan keçirdirdi, müxtəlif format və sərgilər vasitəsilə müasir incəsənətlə məşğul oldu. Sual isə hansı çağdaş mədəni və siyasi... The initial projects and exhibitions of the Kunsthalle offered the opportunity to initiate a research process beyond the specific situation in Cologne. The changing conditions of curatorial activity and the shifting urban structures were therefore as much subject of the initial phase of the project as the possibilities of an expanded European context. Concrete activities such as a one-month event, which gathered representatives from art, architecture, sociology, economy, and politics for lectures, discussions, and presentations in different places across Cologne, contrasted with the research of a team of architects on stable and unstable spaces. This group of architects was composed of Nikolaus Hirsch, Markus Miesen, and Philip Misselwitz, who met at the Architectural Association in London during their studies. Their research focused on questions such as, what defines the contemporary art space? Who are the authors in the construction of an institution? And is it possible to build an institution while producing art? In their publication, Institutional Building, that summarized their research for the European Kunsthalle, they write, quote, in times in which artists create buildings, architects contribute to art exhibitions, and curators act like artists, it seems to be possible to rethink the classical role models and thus to renegotiate the relation between art production, the exhibition, and its spatial envelope. The analysis of presentation modes in art has thus far been primarily concentrated on the medium of the exhibition. Sənətdəki təqdimat rejimləri bugünə qədər əsasən orta səviyyəyə cəmlənmişdir. Getdikcə daha çox fənlər arası bədii təcrübə və şaxələnmiş formatın qarşısında təqdimat bu sualı verir. Sənət təqdimatı şərtləri ilə əlaqədar verilən eyni suallar da sorulmalıdır. İstehsal məkanı adında museums and art centers the investigation əlavə bu araşdırma əlavə olaraq təhsilatları da təhlil edildi. Yəni məsələn institusional modelləri onları pozmaq və onları yeni məna atmaq üçün bu digər məkanları da əhatə edirdi ki bu araşdırmanın əsas nəticəsi institusional fiziki və məkanı konfiqurasiyası və eyni zamanda onun gündəliyi, proqramı, sabitliyi və qeyri-sabitliyi arasında olan əlaqəni müəyyən edirdi. Bu təhsilatlar Kunsthalle modeli çərçivəsində çox nəzarət altında olan bir prosesi və mühiti göstərirdi. Neytral, daxili, sabit, memar çərçivəsidir. Beləliklə, məkan baxımından biz burada artıq qeyri-sabitliyi görürük. Qeyri-sabit qurumlar isə
şəhərdəki gündəlik ətraf mühitlə olduğu kimi bir qaynaşma təmin edirdi. Bu qaynaşma çevik dinamik sərhədlər ilə müəyyən olunurdu. Proqramlaşdırmada, proqram yəni strategiyalarında Avropa Kunsthalisi bağlı idi və bu da faktiki olaraq beynəlxalq institusional təcrübəni göstərmək, eyni zamanda ortaq strateji alternativ kimi də çıxış edirdi. Digər, məsələn, institutlarla Art Angel Londonda olan bu sərgi agentliyi ilə bunu müqayisə etsək, həmin agentlik ancaq sənət işlərini istehsal edirdi. Avropa Kunsthalisi öz növbəsində daha çox istehsal etmək üçün kurator məkanı kimi təsvir olunurdu və beləliklə öz-özlüyündə daimi dəyişən bir müvəqqəti sərgidir, sərgi məkanıdır. Beləliklə, ilkin mərhələdə memarlar, birincisi, Avropa Kunsthalisinin xüsusi strategiyalar hazırlandı ki, bu sabit olmayan bir təsisat faktiki olaraq real sərgi şəraitində test olunacaq. Bu tədbiqi tədqiqat digərləri ilə yanaşı mərkəzsizləşmiş bir formada çağdaş üçün, yəni vacib parametrləri sınayan sabah üçün modellər adlı altında birliklə yəni ictimai kolon şəhərində gündəli məkanların bir yerini hazırlamaq, bir məkanı hazırlamaq həm inklüzivlik, həm də təcrid olma aspektləri nəzərə alınırdı. Beləliklə, nəzərə alınırdı ki, hər sənət təhsilatı üçün giriş yaxud əlçək önəm daşıyır. Özəl məkanlar burada selektiv şəkildə müştərilər üçün yaxud da ümumi açıq ictimai yerlərə, ictimai yaxın və ictimai və eyni zamanda daimi açıq olan yerlərdir. Post-publik yer, post-publik məkan konseptinə əsasən artıq toplam olaraq 22 sərgi yeri, banklar, fitness studiyalar, dükkanlar, ofis binaları, otellər və digər yerlər hamısı bir yerdə artıq ənənəvi özəl və ənənəvi ictimai yer arasında olan xətti müzakirə edirlər. Bu taktikala, yəni məkanlara əl çatımlıq tapmaq və əl çatımlıq çatmaq, bu aktivasiya taktikaları və başqa yerlərə ictimaiyyət üçün əl çatmaq yerlərə giriş icaz verilir və özəl və ticari sahələrində özünü göstərdiyi üçün Avropa Kunsthalisi tərəfdaşlar və ev sahibləri ilə razılıqlara gəlir və bir qarşılıqlı fəaliyyətə sadiq qalır və tactics of activation and the accessing of spaces otherwise inaccessible to the public allowed the European Kunsthalle to manifest itself in the area of private and commercial spaces. The institution committed itself to a challenging interaction with private owners as partners and hosts and adjusted itself to the time frames and opening times of the infiltrated buildings. Distributed throughout the entire city, the temporary interventions could nevertheless be perceived as a coherent exhibition on a large scale. Models for Tomorrow took place in 2007 and presented projects by 21 artists who showed designs for a new exhibition space or proposed strategies for alternative concepts regarding exhibiting art at both extraordinary and ordinary cultural sites in Cologne. The sketches and artistic proposals produced for this exhibition dealt with two themes. The architecture yer və onun mümkün istifadəsi üçün konsepsiyalar və işlərin yanında pragmatik yanaşmalar da göstərildi. Utopik potensiallə yanaşı. Sabah üçün modellər üçün Avropa Kunsthalle bir növ şəhər Kolon şəhərində onun ərazisindən istifadə olundu və məsələn logosuna bənzər bir üzük şəklində
3 saatlik bir sergi gezinti turu kimi planlaştırıldı ve bir müzeyde galeriyalar dövranın özden məxsus məntiqinə istinad ederek yaradılan bir döngü var idi. Onda uzunluğu 1 kilometre kadar idi. Burada bu şekilde gördüğünüz kimi Lawrence Weiner'in tövhəsidir. Bu metro stansiyasına gedən olan logoya bənzər bir bax belə bir kvadratlardan ibarət olan məkan, boş bir məkan yaradılmışdır. Yəni ki siz bunu faktiki hər yerdə yerləşdirə bilərsiniz. Onun konseptinə əsasən Kunsthalle konkret olaraq bir yerə aid deyil. Əslində istənilən yerdə əgər incəsənət sərgilənirsə, deməli sərgi məkanı hələ oradır. Eyni zamanda həmin şəxs də fərqli çevikliyi de gösterip ki Kunsthalle bir konkret bir icra, material, işin ölçüsünden istifadə etmedi. Aslında bu yerleri, bu yerlere dikte, şartları dikte eden mesele həmin yerdir, harada bu sergilenir. Bu ise bu da bizim yani bu cür demeli Holland. Hollanda sənətçilər Lisbeth Bick ve Jos van der Poel, onlar 1995-ci ildən bəri dinləyicilərə yerlər, memarlıq, tarix haqqında düşünməyə dəvət edirdi. Və bu stansiyada əvvəl Kunsthalle var idi. Onlar belə bir aforizm yerləşdirdilər. Dedilər ki, absurd olduğuna inandığınız fikirlər nəticədə uğura aparır. Bu mətn küçənin qarşısındakı bir yerdə keçmişi və onun mümkün gələcəyi barədə düşüncələrə səbəb olur. Bu anlayışı vizuallaşdırır ki, heç bir şey olmadığı yerdə bu boşluğu yarada biləcəyini və bu boşluqlardan sadəcə daha çox olduğunu söyləyən bir yer özü bir məna çatdıra bilər. İşıqdan istifadə edərək sənətçilər əsər üçün bir səhnə yaratdılar ki, bu da hər bir fikrin nə qədər kövrək olmasına asılı olmayaraq, köməyi ilə möhkəm bir forma ala biləcəyini aydınlaşdırır. Beynəlxalq festivallar, bu da birgə şəkildə, məsələn, Thor Lindsen və Martin Spanberg ilə bir yerdə həyata keçirilən bu layihə, bir installasiyanı və bir neçə performansı sərgilədi. Beynəlxalq festival açıq oldu və dediyimiz kimi, fərqli layihələr üçün fənlər arası olan platforması olar. İnstitusional kontekstində danışıqlar aparmaq üçün aktiv bir müddətdə bir auditoriyaya bir imkan yaratdı. Avropa Kunsthalle üçün onlar belə bir iş hazırladılar. Capitalism Bring It On. Yəni burada həftəlik performanslar sərgilənirdi. Burada bir ticari alış-veriş mərkəzlərinin önündə Avropa Kunsthalle-nin olduğu bir performans göstərirdi və eyni zamanda nəşrlər də pulsuz şəkildə paylayırdılar. Bu fərqli qruplar və kommunikasiya mediyası birlikdə beynəlxalq festival, məsələn, post ictimaiyyətin bir hissəsi kimdir və onun məkanını yaradan təcrübələr nədən ibarətdir? Onların sabah modeli, mövcud olanların müvəqqəti azad verici mənimsəməyə əsaslanırdı. Bu da sabah modeli 2 illik quruluş mərhələsində Avropa Kunsthalle-nin də bir işidir. Deməli muzeydən də olan bir sərgisi. Bu da bu işdə Britaniyanın rəssam Liam Gillick-in işidir. Bu da yəni burada məşğuliyyət xidmət agentliyinin bir yəni yeridir. Orada işsiz insanlar yaxınlaşır. Və bu da Olaf Nikolay'ın əsəridir. Bu da bu cür nəşriyyatları hazırladı və bunlar da kilisədə məşhur kolon katedralın yanında, yəni sən yanında sərgilənirdi. Beləliklə, 2 illi quruluş mərhələsində Avropa Kunsthalle-si özünü beynəlxalq bir mövqeyə çatdıra bildi. Bu sərgilər, mühazirə, seriyaları və s. kimi xüsusi formatları düşünməyə imkan verdi və beləliklə digər emalatxana, digər şəhərlərə də köçürülə bilərdi. Buna bənzər yanaşmanın belə genişlənməsi Avropa Kunsthalle-si çox adı, özü adı, yəni həqiqətin tanınmasına söykənə bilər. Avropa mədəniyyət sistemi milli sərhədlərinə eyni deyil. Beləliklə əlaqə, yəni bu fikir
daha çox ekstremal bir formaya benzetmek mümkün olardı. Beləliklə Avropa Kunsthalle'si öz binası olmayan bir qurum olardı ve müvəqqəti olarak da qonaq sərgilərini ve işbirliyini təşkil edəcəyi ev sahibliyi edən təşkilatlarda yerləşdi. Və bu əməkdaşlıq layihələrdən biri də həmçinin də Kunsthal Bregenz Avstriyada Avstriya tərəfindən dəvət olundu. Burada bir neçə mühazirələr oxunuldu və çevik strukturlar barədə mühazirələr oxunuldu. Beləliklə bu model eyni zamanda Avropa Kunsthalle'sində də, eyni zamanda New York'da da dəvət olundu və bir illik bu Ludlow 38 adında olan bu proqram barədə danışıldı. Riki bu barədə də sizə daha ətraflı məlumat verəcək və beləliklə hörməti həmkarıma Rika söz vermək istərdim. Wonderful. Thank you so much, Aslı. So, here we are and we start. Oldu, belə başlaya bilərik. Hə. Beləliklə. Hər şey görürsüz, hər şey qaydasındadır. Oldu, əla. Təşəkkür edirəm. Çox sağ ol ki, bizi dəvət etdiniz. Vanessa, minnətdaram. Birinci hissəni əhatə etdiyinizə görə çox sağ olun. Mən davam edəcəm və başa düşdüyüm qədər ondan sonra biz sual-cavab sessiyasına keçəcəyik. Daha açıq suallara, açıq yəni söhbətə gedəcəyik. Çox sağ olun. Deməli, və təbii ki, mən ümidvaram ki, biz hamımız, istərdim ki, təbii ki, biz hamımız bir yerdə olardıq, əyanı şəkildə oturub, yəni masa arxası bu söhbət edə bilərdik. Belə bir təklif olunan məkanlarının birində heç olmaz. 2007-ci ildə biz, yəni biz kimlər, Anders Korger, Astrid Weg və mən işbirliyimizə başladığımızda Avropa Kunsthalle'nin layihəsini yeni bir hissəyə girməli olduğunu tam aydın gördüm. Təcrübələr, araşdırmalar və sabah üçün modellərdən sonra vacib görünürdü ki, bugünə keçid və mövcud tələbləri yeni dinləmək lazımdır. Bunlardan biri də daha çox infrastruktur çağırışı idi. Yerli siyasətlə əlaqəli başqa bir məsələ də var idi. Beləliklə, 2007-ci ildə Buxardasa, yəni o ərəfədə düşürdü ki, bir çox rəssamlar artıq Kolondan Berlinə köçüblər ki, ən azı sizdə bir konteksti yaradım və bir çox təhsilatlar maliyyə baxımından çətinliklərlə üzləşməyə başladılar və yavaş-yavaş onlar daha çox struktur artıq dəyişikliklərə üz tutdular. O ərəfədə mən Berlində yaşayırdım, Anders isə Lunda, İsveçdə yaşayırdı. Astrid isə həmin yerlərdə mənim həmkarlarım biri idi. Biz bir yerdə qərar verdik ki, Eberplatz'a, koloniyanın mərkəzinə köçək və orada müvəqqəti bir struktur inşa edək. Hələ də layihənin özünün fiziki yeri olmayan mübahisəli bir diskursiv bir platforma kimi fəaliyyət göstərmək missiyası Avropa Kunsthalle'nin əsas yəni əsas mahiyyəti və əsas bələdçisi idi bir növ. Okay. Here we go. Oldu. Növbəti slayd devam edək. Eberplatz Köln şəhərinin, Köln mərkəzinin altı bucağın belə bir köbut konkret şəhərlərinə əsaslanan tanınmış 1970-ci illərə aid olan dizaynlı olan bir bir meydandır. Halqa burada baxmayaraq ki, bu daha çox insanlar görüşməsi, söhbət etməyə və hətta piknik etmək üçün tikilsə də bir neçə ağac və bitki ilə kütləvi bir arxitekturada oturmaq və bir növ, yəni bu cür iddia alınmadı, uğursuz oldu. Və biz qərar verdik ki, bu meydanda, o dedik onların funksiya, bu yerin, bu meydana qərar verdiyiniz bu zaman funksiya minimum. Yəni çoxusu, yəni belə bir 4 böyük küçədən keçmədən və 1 metron stansiyasının digərinə keçmədən A nöqtəsindən B-yə keçməsinə icazə verirdi. Və dedik ki, hə, nəzər alsaq ki, yer mərkəzi idi, digər təşəbbüslər də məncə uyğun idi və o biri tərəfdən isə çox vacib olan məsələ burada kiçik dükanlar var idi, restoranlar və bu pasajda burada yerli cəmaat, Afrika və Türk mənşəyi olan insanlar onları idarə edirdi. Deməli,
istismara verme prosesi Michael Butler, Loris Green, Sushan Kinoshita, Rita McBride ve Dorit Margetera yaxınlaşaraq Eberplasa ilə onları tanış etdik və müvəqqəti bir memarlıq quruluş təkliflərini hazırlamağa dəvət etdik. Təqdim olunan 5 fərqli dizaynan münsiflər heyəti ilə birlikdə Margaret'in inşasına, bunun onun ideyasına da üstünlük verdi. Digərləri də burada görürsünüz ki, şəkillər çəkildilər. Beləliklə, Dorit Margaret təklifi meydandan hələ də dağınıq olmaq xüsusiyyətlərinə, bu cür hərəkət və trafik qovşağına və görüş nöqtəsinə cavab vermək üçün bunları hamısına bir-birinə əlaqələndirdi. Onun heykəltəraşlıq, memarlıq təzahürləri gözlənilməz bir xoreografiya ilə nəticələndi. Bu cür plazada, bu cür meydandan keçənlər özlərini müxtəlif dəyişən sərgilərin ortasında görüblər, bir növ özlərini belə tapıblar. Eyni zamanda bu təklif klasik sənət anlayışlarını və sərgi məkanını anlayışlarını da aşır. Şəhər mənzərəsi birdən bədənləri, maraq və xəyalları dəstəklədi. İnsanlara açıq olanlara, yəni ya hətta utopik, lakin uğursuz bir şəhər salma ilə tarixi bir gələcəyə yenidən münasibət bildirməyə imkan verdi və strukturda işləyərkən daha çox xüsusiyyət də aşkar etməli idik. Və bu strukturun ətrafında və strukturun içində də dəyişikliklər vardı. Burada o Maurice Tocher'la bir yerdə burada fərdi elementlər rəssamlar tərəfindən hazırlandı, burada pavilyonda və rəssamın dizayn etdiyi fərdi elementlər, damlı, köşk, vitrin, L şəkilli divar elementi və proyeksiya ekranı bir boşluğu qeyd edirdi. Bütün bu mənbədi kurator mühitinə dəvət edirdi. Hələ də bu Eberplatz'a bir addıma yaxınlaşdı, amma daha çox Eberplatz obyektləri, burada aralarındakı xərəkətləri, yəni bizi, komandanı, bədii əsərləri, kuratorları, söhbətləri və birlikdə vaxtı mehribanlıqla keçirməyə qəbul edənləri əhatə etdi. Təəssüf ki, Dorit'in təklifi heç vaxt tamamlanmadı. Deməli, bu bağlı yeraltı ərazidə bir ekran və əsas meydanın qərb yaylasında bu L şəklində bir element yaratmaq üçün vəsait topladıq. Burada siz bir Avropa Kunsthalle'nin təqdimatı Eberplatz'da olan bu məkanı görürsünüz və əlavə olaraq burada bir dükkanlardan da istifadə etdik və həmin ərazidə orada bir də yəni həm sərgi də var idi və eyni zamanda meydana çıxan baxan vitrinlə ofis və sərgi sahəsi kimi istifadə etdik. Deməli, inşaat zamanı, bax burada bu passaj yerində olan bir ofisimiz. Deməli, tikinti prosesində biz bunu ekrana döndərdik. Bax, deməli, Dorit öz təcrübəsində hər tərəfli bir giriş təqdim etmək üçün qəsdən bir roliklə, bir kliplə başlanırlar. 2004-cü ildən bəri 10-104 Angelo View Drive sequel adında müasir, konkret vurğulanmış memarlıq əsəri və Eberplatz'ın əyani şəkildə bağlandığı ənənələrin əksidir. Və bu 10-104 Angelo View Drive burada bir film installasiyası da göstərilir. Amerika arxitektoru memar tərəfindən fərqli John Lothar adında tərəfindən dizayn edilmiş modernist bir ailəvi bir ev dayanır. Və burada bəzilərini videonu görəndə bəziləri tanıya biləcəksiniz ya da ki web saytda bunu izləmək imkanınız olacaq. Beləliklə sabit kamera ilə çəkilən filmdə görünən və yoxa çıxan divarları və pəncərləri ilə modul və mobil quruluş kimi memarlıq dəsti göstərilir.
birbaşa bu mənzərəyə kısa modernist burada Toxic Titis adında kısa performans çıxışları ilə dəyişir və bütün bunlar modernist kinematografın bir növ iblisləşdirməyə və ya kənarlaşdırmağa çalışdıqlarını görürsünüz. Əlbəttə slaytda biz Anders Kolgan'ı görürük. O kurator Lyutaras Sibliskis ilə birlikdə rəssam Michel Odeir ilə söhbət edirlər və onların videoların geniş bir hissəsi gündəlik həyatdakı film orkestrini və intim portretlərini göstərirdi. Bunların bəziləri eyni zamanda bəzi qəhrəmanları da Annie Sprinter'ni də əhatə edir. Eyni zamanda tarixən New York kolon üçün ən vacib olan istinad nömrə, istinad nöqtəsidir. Və bu filmlər, Odeir filmləri hələ o vaxt göstərilməmişdir. Burada isə görürsünüz, auditoriya düz elə ortada oturur. İnsanlar keçməlidir bu tədbir, tədbirdən sanki keçirlər ki, yəni ya ətrafda gəzmək üçün, ya keçmək üçün, bilər bir çoxsa orada qalıb. Nə vaxt biz təbii ki, tədbir keçirilən də orada qalır. Bu da başqa bir Mikhail Aykinlin tərəfindən yaradılmış bir böyle rəssamdır. O, Ərəfədə o kolonda fəaliyyət göstərirdi və o yeni bir slide show hazırladı bizim üçün və öncə dediyimiz ki, rəssamdır, amma eyni zamanda yazıcıdır və bloggerdir və onun işində də burada da yəni rəsim əsərləri ilə bəzi fənlər edir. Bu girişdən sonra biz də təbii ki, qərar verdik ki, bunu davam edək. Həm yeraltı ərazilərdə və digər yerlərdə nəzərə alsaq ki, bu yəni yeraltı yerdə xüsusən gecə zamanı keçməyə çox da xoş deyildi. Eyni zamanda Kölnlə yeni gələnlər tərəfindən idarə olunan bu bar və restoranların evi oldu. Və çoxları bundan uzaqlaşırdı. Bu nümayişlər görüş nöqtələri bir növ yaratmağa kömək etdi. Yoldan keçənləri özlərinə cəlb etdi. Yavaşlayan, proyeksiyanın qarşısında dayanıb ətrafa baxan insanların yerini, özünü, həyatını, canlılığını və gözəlliyini görmələrini təmin etdi. Proqnozlar müəyyən dərəcədə bu nümayişlər müəyyən dərəcədə məkana qarşı durma qeydindən məhrum etdi və keçici qarşılaşmalar üçün bir məkana çevrildi. Təbii ki, eyni zamanda bizim daha artistik bir yəni, kurator tədbirlərimiz də var idi. Məsələn, DJ-lərin dəvət olunması və sadəcə vaxtı yaxşı vaxt keçirilməsi idi. Konkret olaraq, xüsusən yay mövsümlərində. Burada isə Arturas Rayalın hər sahəyə xas olan energetik qüvvələrin xəritələşdirilməsini maraq göstərdi. Yerin gücü əsərini görürük. Burada gördüyümüz o, yəni bu xəritələr xüsusən Vaxlov Mikalionis və Vililius Gibavicius ilə bir yerdə iş birliyində bu xəritələri hazırladı. Gördüyümüz bu geoenerji quruluşunun təyin etmək cəhdidir və İngiltərədə olan bir yerdir. Fikir bu coğrafi enerji quruluşu biomekan və yerli bitki həyatına dair müşahidələr yolu ilə ortaya qoymaq mümkündür. Web saytında bu ritualların videoları da görə bilərsiniz. Orada onlar ətraflı şəkildə həmin bu hadisələri təsvir edirlər. Başqa bir layihə də var idi, bu barədə də danışaq. Burada meydanı özündə L formalı bir divardır, Janice Kerbel'dir. Bu seriya, yəni bir növ üslubu ilə 19-cu əsr sərgilərindəki cazibə darlıqları elan etmək üçün afişalar istinad edir. Burada qadınlar hamısı fövqəladə qabiliyyətlərə sahib bənzərsiz, möhtəşəm şəxsiyyətlərdir. Sənətçi onu diqqətə layiq obrazlarına
Igge Fatus, yani insan, firefly, faint goal, regurgitating lady ve barometric contortionist adında adlar verir, yani adlar verir. Ve bunlar ne kadar oynak, ne kadar canlı kompozisyalar olsa, illüstrisyalar da o kadar da keskindir. Hatta kuratorlara da bir, yani hatta kuratorlara eşk, mühabbet lazımdır. Kuratorların belə sevgiye ihtiyacı var 2008-ci ildə. Jürgen Stolhans'ın işi, işleri gündelik vizual mədəniyyətimizin hisselerini və çox qatlı bir növ mətn və şəkil birləşmələrindən ibarətdir. Tez-tez bu cür, xatırlayırsınızsa, sənəd 12 adında olan bir işi var idi. Onun tez-tez heykəltaraşlıq elementləri ilə birlikdə göstərilən böyük formatlı rəsimləri, bu cür eyni zamanda kolajları və animasiyaları, siyasətdən çağdaş tarixə, sənayeləşmə, elm tarixinə, kosmik tədqiqata və hobbi mədəniyyətləri dünyasına aid idi. O da eyni zamanda bir sıra istinadları kolonun özünə, öz şəhərinə də vermişdi. Burada da aşağıdakı olan rəsimdə gördüyünüz kimi. Özümüz bu cür strukturlarından aslı olduğumuza görə, Avropa Kunsthalle bunun müqabilində hər zaman başqalarına dəstək olmaq üçün kömək edirdi. Bu, əslində, xəssas olduğuna görə, əslində, layihənin ən gözəl cəhətlərdən biridir. Ən az institusional quruluşu sayəsində böyük bir azadlıqdan faydalanırıq. Bu cür layihələrdən biri də Calcutta Art Tədqiqat, Joachim Koester və Melvin Motzi və Markel Odenbach'la əsərləri idi. 2004-cü ildə Amsterdamlı rəssam Pranet Soy Anders Kruger'in doğma şəhərinə Calcutta'da dəvət olunurdu. Onun bir orada iqamətgahın yaradılmasında kömək etməyə dəvəti aldı və Pranet Soy və Anders Kruger sənət yolu ilə bilik və araşdırma şəbəkələrinə əsaslanan müasir bir sənət layihəsi hazırlayıblar. Təxminən eyni ildə keçməkdən öncə biz də Prior magazinə də tövxə verməyə dəvət olunmuşduq. O zaman Miriam Beckstrot və Monika tərəfindən idarə olunur. Biz o proqramımızı orada yəni təqdim etdik və burada bir də tövsiyə edirəm sizə. Burada həm şəkillər, yəni təqdim olunmuş dizaynlar, məsələn, burada biləm görürsünüz yəqin ki, yox, görmürsünüz, ya belə, yox, yaxşı. Mən Vanessa'nın işarəsindən görürəm ki, heç nə görmürük, yaxşı. Bunu burada dayandıraq və qayıdaq öz təqdimatımıza. Mən istənilən halda bu magazini, bu jurnalı, Prior, A Prior jurnalını sizə şiddətlə tövsiyə edirəm. Və deməli, bizim bir neçə bir layihəmiz qalıb. Deməli, Stephen Willis'in In and Out the Underworld 2009-cu ildə və ondan sonra 2009-cu ildə Goethe Institute New York bizə müraciət etdi ki, Avropa Kunsthalle'nin 38-ə bunu yerləşdirə bilək və o zaman BMW və Goethe Institute'unu həmin layihəni 38-ini dəstəkləyirdi. Beləliklə, burada xüsusi bir dizayn təşkil olunurdu və burada bir addımlar, addımlar yuxarı, addımlar aşağı və yenidən addımlar aşağı və yuxarı adında olan bir layihə var idi. Çox qısa bir, çox dar bir yer idi. Bundan öncə bu yeri strukturlaşdırdı, layihələndirdi və ondan sonra Konstantin Sturik bunu etdi. Bu artıq ikinci sərgi idi. Burada gördüyünüz kimi Avropa Kunsthalle tərəfindən bu sərgiləndi. Maraqlı idi. Yəni bu mən bu necə, yəni necə bu alınacaq və beləliklə məhz təcrübə və yəni Avropa Kunsthalle tərəfindən bu cür strukturlaşdırılmış ikinci sərgi necə sinxronizasiya oluna bilər? Burada təsirli əlaqələndirmə də olmalıdır. Burada Fred Kubelka, Bum Groller, Gerard Byrne və Ricardo Basbaun adını daşıyır. Burada fərqli əsərləri sərgilədir. Bunlar zamanın portretləridir. Və zaman onlara çox fərqli şəkildə
mesaj göndermişti. Mesela bu birazdan sonra bu arada danışacağım ve Basbaum'un divar resimdeki mekan zamansal proseslerini tesviri kimi ve 3 dakikalı bir müddet kimi Kubilka'nın film portrelerinde bu arada danışacağım. Böylelikle ağ ve qara şekilleri, Gerald Byrne'nin şekilleri de onun 2008 yılın yanvarın 8'inde gösterildiği şekilleri əks etdirir. Beləliklə, o tez eserleri üçün motiv ve mənbə kimi gazet ve jurnallardan istifadə edir. Bu vəziyyətdə Byrne gazeti köşkünü klasik sənədli fotoğraflığa Walker Evans ve John Vacheron kimi fotoğrafların tarixi bir müraciəti olarak ve müvəqqəti bir göstərici olarak onlardan istifadə edir. Başlıq yəni dəyişərək dəyişilir daima və hər dəfə sərgilənəndə dəyişməyə davam edir. Yaşlanma müddətini bir növ xatırladır. Şəkilin çəkdiyi və sərgisinin açılışı arasında keçən bir müddəti göstərir. Deməli, bu sərginin tarixi oktyabrın 30-u idi, 2009-cu ildə. Beləlik, 1 il, 9 ay, 3 həftə və 1 gün əvvəl adlanırdı. Beləliklə, bir gün bu tarix nəyə göstərir? Şəkillərin göstərilməsi və çəkilməsi. 1 il, 9 ay, 3 həftə və 1 gün əvvəl çəkilişlə görüntünün nümayişi arasında keçən vaxtı göstərir. Hər bir negativdən yalnız bir çap hazırlanır və görüntü ilə tarixləşdiyi tarix arasındakı müvəqqətə əlaqə bu səbəbdən fotoşəkildə maddi olaraq yazılmışdır. Kolleksiyalarda iş bu institusional bir kabus adlanır. Çünki hər dəfə bu necə çəkilir, yaxud da bir sərgi çəkilməsi üçün təsəvvür eləyin, bu başlıq dəyişilir. Frida Kubelka isə onun həm Vena rəssam fotoqraf filmin və müstəqil filmlərin müəllifi olaraq 1960-cı ildə artıq portretləri çəkməyə başlamışdır. Və 3 dəqiqə bunlar təsir qara ağ filmlər yalnız kamerada düzəldilir və çəkiliş prosesindən qaynaqlanan sıxlıq və yaxınlığı ifadə edir. Kiçik jestlər, bildiyiniz bir baxışlar və s. Onu sözlərinə əsasən stat gətirirəm. Bir duyğu və necə meydana gəldiyini görmək istəyirəm. Eyni zamanda o Franz West prototip Pashtoke adında prototipin müəllifidir və eyni zamanda moda fotoqraflığı ilə məşğul olmuşdur. Deməli, gözəl sənətlərin dostları Ulrich Müller və Celeste Dupuy Spencer tərəfindən təşkil edən rəsim dərnəyini təqdim edirlər. Üçüncü layihə isə Ricardo Basbaum idi. O kuratordur, həm rəssam, həm yazıcı. Onun nəzəri və fəlsəfi araşdırmaları Braziliya sənətkar Ligia Clark tərəfindən inkişaf etdirilən üzvi xətt konsepsiyasına yönəlmişdir. Onun sənət əsəri ilə gerçək dünya arasındakı davamlılığa marağı bir neçə il və qitələr boyunca uzanan qarşı durma, məkan müdaxilləri, rəsimlər və danışıq parçaları şəklində olan Basbaum sənət praktikasında öz uyğunluqlarını tapır. Ludlow 38-dəki divar diaqramı bu cür davam edən Mən Sən seriyasının bir hissəsidir. Bu təlim, öz təlimində o bu konsepti yəni daxil edir. Və beləliklə, mən və ya sən, me and you sözlərdən ibarət olan bu başlıqları köynələrin üzərində bu cür müzakirəni belə şəkildə davam edir və New York'da. Yəqin ki, burada bəzi adamları hətta tanıya da biləsiniz. Əlavə olaraq, bizim proqramımızda Lara və Maurice Gree, New York şəhəri Queens, Flushing River, Westlands, To Guide adında solo show'su var idi. Burada Mariana Silva və Dmitri Gutov, Joan Diaz, Antonio Cunha Teles və digər əsərləri ilə
film nümayişləri müşahidə olunurdu. Astrid Wege və qurulan Lili de Jury, Ion Grigorescu və Andres Kruger'in rəhbərliyi etdiyi bir sərgi idi. Növbəti fəsil isə artıq fiziki yeri olmadan əvvəldə, başlanğıcda Vanessa'nın qeyd etdiyi kimi özünün konkret olaraq bir təsisat kimi, yəni neoliberal qurumların, ictimai qanaqların və infrastrukturların sökülməsinə qarşı fiziki bir yeri olmayan bir qurum kimi aydın şəkildə ayırmaq vacib idi. Bugünkü nöqtəyə nəzərdən başqa bir mübahisə xətti meydana çıxır. Özünün fiziki yeri olmadan bir yer, digər yerlərə əlaqəli bir yerdir. Digər yerlərdə olan dolaşıq və çox əlaqəli bir məkandır. Bir çox sənət müəssisəsi bu təsvirlə razılaşsa da, siyasi və kuratorluq baxımından maraqlı bir fərq qoyulan Avropa Kunsthalle'nin şərtidir. Mən sizə, məsələn, Natasha Petrichen Bachles'in praktikamızın əsasını təsvir edən epistemik və bir dəyişiklik etmək istərdim. O artıq özü barədə, artıq özündən müstəqil kurator kimi deyil. Əksinə, bir-birindən aslı kurator kimi danışır. Kunsthalle'nin tədbiq olunan bu epistemik dəyişiklik onu bir-birindən aslı bir qurum kimi başa düşməyə imkan verir. Onun söhbətlərində və baxım tədbiqində insanlaşdırma və kuratorluqda müşahidə və təcrübəsini izah edir və qeyd edirəm. Müəssisələrdə kuratorluq və institusional metodların istehsal olunan məzmuna daha çox uyğunluğu tədbiq edir. Beləliklə, kurator və institusional metodlar artıq məzmun təşkil etməlidir. Sual ortaya çıxır. Biz institutlar, təsisatlar olaraq bunun cavabı necə verəcək? Məşğul olduğumuz, onun açıqladığımız və daxilimizdə çox əlaqəli fəaliyyət göstərdiyimiz bir rejim olacaq. Ola bilər, bəlkə müzakirəmizdə buna da qayıda bilər, daha böyük bir söhbət olduğu halda. Qısaca desək, yəni, təbii ki, bu böyük bir məsələdir, amma qısası bu bir növ idealizə olunmuş fərdi bir yanaşma, modernist konsepsiyanın tənqidi və ekoloji bir növ düşüncə lehinə bir tənqid kimi bir dəyişikliyi və ya müvəqqəti bir sinxronlaşma anlarının rolunu nəzərə tutur. Yaxud da infrastruktur və giriş nöqtəsi kimi də tədbiq oluna bilər. Kollektiv materiallıq, necə ki bunu Kai Van Eichels təklif etmişdi. Mən bir də bu fürsətdən istifadə edərək Tom Holley edəsində təşəkkür edirəm. Çox sağ ol ki, ona da Lorena mənə təqdim etmişdi və o da Kai Van Eichels-i də mühazirəyə dəvət etmişdi infrastruktur barədə. Vanessa və mən bu barədə düşünürdük ki, biz bu fəsilə necə başlaya bilərik və necə başlayacağını bir müddət düşündük və düşündük ki, Dora Garcia Viyana'ya bu mesajı getirməyə imkan verdi və bu yaz aylarında ki, buna da artıq vəsaitləri təmin etdi deyəndə bu da reallaşacaqdı və Dora Garcia bizə bizimlə bir yerdə olacaq. Deməli, Dora Garcia da bu faktiki olaraq 2002-ci ildə bu iş Messenger adında bu cari layihəyə başlanmışdır və Brüsseldən Guadalajara qədər 11 fərqli ölkədə keçirilmişdir. Dora bu layihəni bu şəkildə təsvir edir. Bir elçi çox vacib bir məktubu insanlara çatdır. Amma bunu etməkdən öncə birinci həmin mesajı, həmin ismarıcı başa düşən bir şəxsi də tapmalıdır. Beləliklə,
elçi faktik olarak Dora'nın dilinde derdi ki o həmin dildə danışmalıdır. Beləliklə hər hansı bir mesajı çatdırmaq üçün birinci performans göstərən tərəf həmin dili bilən və bu mesajı deşifrə edə bilən bir şəxsi tapmalıdır. Hələ də Messenger adını bu mesajı tərcümə edəcək şəxsin axtarışı deyil. Məktubun açıqlanması, mesajın deşifrə edilməsi və bunun üçün lazım olan araşdırmalar sənədçiyə görə bu aşağı intensivlik rejimində baş verməlidir. Yəni, gündəlik işlərinə, gəzintilərinə və tapşırıqlarına cavab olaraq gündəlik qaydalara inteqrasiya olunmalı və əsas vəzifə olaraq yəni təsvir olunmalıdır. Dəyişikliklər də maraq kimi göstərilir. Beləliklə, bu elçi Avropa Konsulxanədə nəşr olunan web saytımızda təbii ki, əks olunur və həmin web sayt vasitəsilə bir hər kəs olduğu kimi bir çox şey öyrənə bilərik. Şəhər barədə, dil icmaları barədə, elçinin dili, tapşırıqlar və yaxud da sənədləşdirmə ilə bağlı olan digər məsələləri də öyrənə bilərik və təbii ki, bunun da axtarışı və prosesi də həmin bu mesajın qəbul edən tərəfi də tapa bilərik. Təşəkkür edirəm, çox sağ olun və suallara və müzakirəyə də imkan verməyə də hazırım. Təşəkkür edirəm. Təşəkkür edirəm, Rika. Çox sağ ol, Vanessa. Təqdimatınıza görə minnətdaram. Çox maraqlı idi və eyni zamanda çox intensiv bir, həqiqətən bir təqdimat idi və Avropa Konsulxanəsinin məncə həm dediyimiz kimi mənfi bir məsələ ilə uğraşdı. Birinci koloniya şəhərində bu cür problem yaranışandı. Birinci sualım belə olardı. Avropa Konsulxanəsinin gələcəyi necə olacaq və bu cür kənar təkan verən bir məqam olmasa reallaşacaqmı? Reallaşacaqdırmı daha doğrusu və bu planları Avropa Konsulxanəsinin mərhələlərindən təkan bu, yəni bu təkansız necə bu reallaşa bilərdimi sizcə? Məncə sabiq Konsulxanəsinin dağıdılması həqiqətən də mümkün etdi ki, Avropa Konsulxanəsi yəni canlandırdı və eyni zamanda biz də unutmaq lazım deyil ki, bu cür bir son 4-cü ildə bizim ilk 4 ildə bizim maliyyə dəstəyimiz var idi. Ona görə Avropa Konsulxanəsi və onlar 1 milyon avroya qədər pul yığa bildilər və bu çox böyük pul idi, bu cür layihə üçün və biz o zaman kifayət innovativ bir şey çıxartdıq və eyni zamanda maliyyələşdirməni demək olar ki, bütün layihələr üçün maliyyələşdirməni əldə etdik və məncə bunu da biz fərqli-fərqli proqramlardan da görə bilərsiniz ki, biz fərqli rəssamları da dəvət edə bildik, memarlarla və s. əməkdaşlıq etdik. Ona görə də çox imtiyazlı bir vəziyyət izləşdik. Amma buna baxmayaraq, biz dərhal proqramı yenidən strukturlaşdırdıq öz ehtiyaclarımıza görə. Çünki dəvət olunan və bizi dəvət edən, yəni məsələn, Avropa Konsulxanəsinin yaxud da proqram komandanı dəvət edən tərəflər, onlar ilkin olaraq yeni konsulxanə qurmaq istəyirdilər. Onlar bir məkan etmək istəyirlər, yaratmaq istəyirlər. Onlar real bir təhsil yaratmaq istəyirdilər və biz dərhal dedik ki, yox, gəlin buna çox da pul ayırmayaq, pul vaxt verməyək ki, mükəmməl bir binamız olsun. Gəlin, tamamilə başqa bir şey barədə düşünün. Nəyə görə ki, bunu bir sərgini eləyək, bu sərgi dediyimiz kimi performans, incəsənət əsəridir və ancaq orada olduğu halda bu sərgilənir. Və bugünə qədər mən hələ də bu ideyanı çox sevirəm, bəyənirəm. Çünki artıq daha böyük təşkilatlar üzərində işlədiyimə görə mən eyni zamanda
bunun bazı yani binaya bakmak, kayığı göstermek, infrastruktur saklamakın da nöksanlarını da görürüm. Ki bu ağırı bir bagaj olmaq. Ve tabii ki öz layihalarımızı fokuslama daha faydalıdır. Bu tabii ki bagaj ağırı, ağır bir bagaj ideyası çok gözəl. Nəsə əlavə etmək istəyirsiniz? Bəli, hə, hə. Bəli, olar? Əlbəttə. Actually, really, also, I think what we talked about is that, you know, now it's almost 15 years old. Hal-hazırda artıq 15 ildir ki, və işlər dəyişilib, işlər də həqiqətən kəskin şəkildə bu son 15 il ərzində dəyişilib və nəinki bizim həyatlarımızda institusional mənzərədə, amma eyni zamanda təsisatların rolu da dəyişilib və institusional bir tənqiddən sonra məncə indi düşünürəm ki, çox vacib olan məsələ də var. İnstitusionalın qurulması çox vacibdir və bir növ onları qorumaq lazımdır. Ona görə niyyətli şəkildə deyirəm ki, institusional və sənət institusionallaşması, çünki sənət fərqli-fərqli təsisatlarda əks oluna bilər. Ona görə bəlkə məkanların qorunması və xüsusən ictimai yerlərin qorunması çox vacibdir. Ona görə mən də bunu da bir neçə həmkarımdan da bunu öyrəndim. Vladivostokdan ta Kosova qədər, Braziliyaya qədər hər yerdə görürəm və burada eyni zamanda Almaniyada da bunu görmüşəm ki, konkret olaraq kənd yerlərində ya kiçik şəhərlərdə orada yerlərin sayı azdır. Yəni insanlar bir yerdə bir araya harada gələ bilərlər. Və bu da mən üçün, məncə, yəni bu Kunsthalle ideyası ilə bir yerə gələrəm. Mən şəxsən heç vaxt çox da belə indi də Avropa Kunsthalle-nin müzakirə edilməsində deyək ki, hal-hazır ki, digər Kunsthalle-yə, məsələn, Kunsthalle Viyana'da olan, məsələn, onları müqayisə etməzdim. Çünki bu fərqli modellərdir. Ona görə də burada biz ola bilər ki, bənzər ad daşıyırıq, amma onun o fərqli səviyyədə əməliyyatlarını və fəaliyyətlərini göstərir və fəaliyyət edir və əməliyyatlarını edir. Ona görə də bu faktiki olaraq həm qəbul edən tərəf olacaq və onu da qəbul edirlər. Ona görə də biz də insanları bizimlə düşünməyə də dəvət edə bilərik ki, bu insanlar hətta daha böyük təhsilatlar da ola bilər. Bizimlə bir yerdə olsunlar və konkret olaraq bugünə nə lazımdır onu düşünə bilsinlər. Təşəkkür edirəm. Çox sağ olun. Bu izahatına görə minnətdaram. Və bu da məncə əlavə bir suala da imkan yaradır. Siz iştirak etmə əsasında olan bəzi təcrübələr var və görürəm ki, burada yəni çox fərqli və disiplin arası, yəni fənlər arası olan işlər də edirsiniz və eyni zamanda müxtəlif format və sərgilərlə, müasir incəsənətlə məşğul olduğunuz və praktikada tədviq edən çox şaxəli bir peşə icması yaratdınız. Mənim sualım daha çox, siz bax bu balansı necə yaradırsınız, bu iki axın arasında bir növ tarazlığı necə təmin edirsiniz və komanda daxilində vəzifələr necə bölüşdürürsünüz? Eyni zamanda auditoriyadan bəzi sualları verəcəm. Bu suallar da bilavasitə, bax, hal-hazırda keçirdiyimiz söhbətə aiddir. Buyurun. O ki, qaldı birinci bu suala. Avropa Kunsthalle-si də bizdir, bizim məmurlar, memarlar daha doğrusu qrup komandamız var. O, paralel şəkildə digər fəaliyyətlər edirik. Bunlar araşdırırlar və nəyə ki, statistik məlumatlar filan. Onların xüsusi konsepti, onların təlimləri, seminarları və universitetlərinə olan bir yerdə keçirdiyi təşəbbüsləri var idi. Bizim üçün isə vacib olan nədir ki, yəni təcrübə, yəni bizim nəzəri olaraq kurator ideyalarımıza aid olsun.
ve həmin ərəfədə yaxşı bir argument yarada bilən, yəni bu siyasətçilərlə biz bunu müzakirə edə bilək və yəni danışa bilək və hansı istehsal komandası bu son 2 il ərzində konkret bir yəni nümunə, iş nümunəsi, bir model, bir biznes model yaratmağa çalışırdı. Onun üzərində işləyirdi və yazırdı və onların bir sıra argumentləri vardı. Bu argumentlər bu bizim istədiyimiz bu təklif, bizim təklif etdiyimiz və istədiyimiz bir seçimə uyğun idi. Onu dəstəkləyirdi. Həm əməkdaşlıq, həm proqram, həm də auditoriya ilə iş baxımından da və infrastrukturun əvəzinə buna daxacaq. Çünki onlar buna da üstünü versin deyə. Çünki onlar bu müqayisə edici bir araşdırmaları çox bəyənirlər. Ona görə də bu böyük, prestijli təsisatlar ki var, nə bilim, modellər və s. Onların qismən, nisbətən kiçik sərgi yerləri var. Binanın əksəriyyəti kafelərə, pərakəndə satır, auditoriyalar üçün, nə bilim, digər xidmətlər üçün istifadə olunur. Ona görə də kiçik təsisatlar, onlar bu cür yəni sərgiləri orada keçirdirlər ki, maksimum şəkildə bunu yerli auditoriyaya da təmasda olsunlar. Ona görə də bu cür iş modelinə ya biznes planına baxanda mən hələ də indi də buna baxıram, çox yəni təəccüblüyəm və çox faydalıdır ki, və bizim ideyamızı dəstəkləmək üçün. Amma Rekki də dediyi kimi, bugünkü perspektiv və yanaşma fərqlidir və çox şey dəyişir təbii ki. O ərəfədə bu daha çox memarlar, binalar, infrastruktur barədə idi məsələ. Amma bugün bu artıq daha çox insanlar, daha çox auditoriya, kütlə və bir yerdə işləmək barədədir. Və yəni artıq modellər bir-birindən rəqabətli deyil, əksinə fərqli-fərqli təsisatlar boşluqlarının aradan qaldırılması üçün. Eyni zamanda böyük təsisatların böyük, yəni təbii ki, istismar xərcləri də vardı və siz də qeyd etdiniz ki, bəli, tamamilə doğru, bəli. Ona görə də bunlar bu qədər çox diqqət alırlar təsisatdan. Mənim bir neçə sualım var struktur barədə və gələcək planlar barədə. Amma nəzərə alsaq ki, bizim suallarımız da var. Hamısı demək olar ki, auditoriya işləmək barədədir. Ona görə birinci onları oxumaq istərdim. Siz öz tədbirini yaxud da tədbirini hazırlayanda və bir növ auditoriyanın cavabları necə yəni yığırsınız, necə toplayırsınız? Buna bənzər bir digər sual. Nəzərə alsaq ki, bu cür sərgilər elə ictimai yerlərdədir ki, siz məsələn yəni ictimaiyyət və installasiya arasında olan bir hər hansı bir ciddiyyət təşkil edirsiniz. Yaxınlıqdakı bu yerlər, yeraltı keçidlər, kiçik mağazalar, restoranlar hər hansı bir şəkildə necəsə bu işə cəlb olunurmu? Təşəkkür edirəm, sualınıza görə minnətdaram. Çox əla suallardır. Məncə, maraqlısı odur ki, bu layihə, Avropa Kunsthalle-si bir məkana bağlı deyil. Burada gördüyünüz kimi, biz ofis yerləri ağ bir Kuba çevirdi. Ya da ki, Lada 38, o da bir yer, məkan idi. Bu cür layihələr çoxdur. Yaxud Bregen və muzey, Ebelplatz ictimai yer idi. Yaxud sabah modelləri də bu da qarışıq idi. Fərqli yerlərin və ictimai yerlərin qarışıq idi. Məncə bu həqiqətən çox vacib bir məqamdır ki, biz bir layihə barədə düşünəndə və onun məkanı barədə düşünməliyik. Baxmayaraq ki, biz hal-hazırda Viyanada qeydiyyat alınmışıq və Avropa Kunsthalle səyahət edəcəkdir və
bu hatta paralel şekilde de yapılabilir. Ve bence bu auditoriyada bizde burada hiçbir Everplus'ta bir tane de graffiti de yok idi. Bu bizi tecrübeli geldi ve bence bu kind of neighbor relationship. Bu münasibet bence meseleleridir. Hem burada orada yerleşen barlar, restoranlar ve diğer yer. Ve biz birbirimize kömək edirdik. Onlar programın, bu layihələrindirmənin hissəsi deyildi. Və konkret icmaya əsaslı bir yer deyildi. Amma məncə sonuncu sual sənədləşdirmə ilə bağlı idi. Mən biz konkret olaraq auditoriyanın yəni tərəf auditoriyanın fikirlərini toplamırdıq, onları əzbərləyirdik, onlar birini yazırdıq, onları müzakirələrdə paylaşırdıq, amma o yəni bizim bildiyimiz qədər bunu auditoriyanın öyrənməsini yəni bunu etməmişik və ola bilər ki sadəcə etmək lazım deyildi ona görə. İndi isə bunu etmək lazımdırmı sizcə? Növbəti layihələr üçün. Vanessa, eşitmədim. Biz hal-hazırda o qədər sərbəstdik ki, çünki Venaya keçərək biz artıq Kunsthalle-ni, yəni Kolonda Kunsthalle-ni qurulmasından azad olunduq sanki və mənim bildiyim qədər Kolonda da vəziyyət belə deyil. Hal-hazırda belə deyil və onlar hal-hazırki yeni akademiya ilə çox xoşbəxtdirlər, çox sevinirlər. Ona görə də Vanessa, biz Avropa Kunsthalle üçün biz bunu məncə digər layihələrlə bir yerdə bunu yəni edirik. Bizə buna görə ödənilir, yəni vacib ödənilir. Məncə bu vacibimiz. Biz əslində rəssamlara ödəyirik və biz daimə rəssamlara ödəyəcəyik. Amma hal-hazırda bu yəni ki keçmişdə idi, bəli və Vanessa mən sizə ödənilirdi və biz də bunu özümüz eləyəndə də eləyirdi. Amma hal-hazırda biz nə isə özümüz üçün də kəşf etmək istəyirik, bəli. Məncə layihələrin bir çoxusu məncə bu yerlərə sənəti gətirməyə imkan verir. Və bu cür məncə bizə yaxın olan bir məsələ hətta bu sabah üçün modellərdən sonra çox maraqlı idi ki biz həqiqətən bunu da saxlamaq istəyirdik. Və məsələn burada qonşuluqda yaşayan şəxslər ona Kolon şəhərinə gəlir. Əgər belə bir skulpturu saxlaya bilərdilərsə onlar bizim çox, çox xoşlayırdılar onu, onu saxlamaq istəyirdilər özündə. Və həm bu ideyaya yaxınlaşmaq istəyirdi ki, Kunsthalle burjua auditoriyasında işləmir. Yəni ki, onun da müasir sənətlə əlaqəsi deyildi. Bu bir növ eyni zamanda yoxlamaq üçün. Əgər Dora Garcia-nın məsələn performansı ola bilər ya başqa. And also I think that like now at the moment you know. Və eyni zamanda hal-hazırda da. Burada da digər formalarda ola bilər. Yəni məsələn Vanessa da dediyi kimi ki məlumatı təqdim etmək baxımından digər dillərdə də bunu yəni hətta əl surdu dildə də bunu tətbiq etmək mümkün olardı. Amma biz düşünürük ki infrastruktur nədir bəs? Yəni məncə bu da ən böyük çağırışlardan biridir.
eyni zamanda bir məsuliyyətdir. Çünki məhz buna görə də kiçik təşkilatlar da bu barədə də çox böyük maraq göstərilir buna. Və burada bir imkanlar var və ehtiyac da var. Ki çox radikal, eyni zamanda bəzi məsələlərdə çox radikal olmağa ehtiyac var. Thanks a lot for this explanation. You already tackled slightly your answer to this previous question precedes my next question, which is more about the governance model and work structure. You've already mentioned that it's you all work as in kind. You support this project without getting any payments to yourself, and you put artists first by ensuring that they receive honorariums. This is very similar to what we do as Tardino, and our team has been working on this project for 2 years, and we also have this vision of putting artists and making projects, ensuring that all the costs are covered. And it's always the case that not only do we not get our own honorariums, but we also have sometimes to invest our resources. And 2019, Tardino functioned out mainly of our own financial support. And this probably is different in Europe, because there are a number of financial institutions, cultural special organizations that are actually providing mechanisms of support. And in your opinion, what are the changes that external changes that are happening now? How would they affect your work, your vision, and what are the perspectives for you in the next years? How are you going to develop your future nomadic project? I think one advantage of this, like working with light luggage, is that you are very flexible. So we don't develop like the next like 3 year master plan. So we just develop one project after the other. And I think one project leads to the next, because our idea is not to compete with existing institutions, but rather to look at what is actually needed or what we find necessary within a certain specific situation. And this can, of course, change very quickly. And it will also depend on our, let's call it like network of potential collaborators. So if we find like hosting institutions somewhere else, or if we get like more generous funding, that we can invite people to collaborate with us. And what we like at the moment is, of course, this very like open structure, because when you work in fixed institution, to call them like that, you are of course like obliged to deliver this like long plan, what you have in mind, and you really have to calculate like numbers of visitors, etc. So at the moment we really like enjoy our freedom. But we know, of course, also that times are difficult. In Austria, where I live, cultural funding is very generous at the moment. But everybody has the feeling or slight concern that there will be less money for cultural institutions in the future. And then, of course, as said, like the smaller institutions, I think they are capable of dealing with this kind of situation, not to say like better than other institutions, but they have more space for creative thought. And also like what we did from the very beginning and what we will always continue to do is we do not only work with artists, we think together with artists. Our projects are very much driven by discussing and exchanging ideas with artists, and then we are able to adapt these ideas and create projects. Maybe what I would like to add. Ben de əlavə etmək istərdim.
Böylelikle burada iki tane mesele mi var? Birincisi, biz Beatrice Bismarck'la emektaşlık ederek kuratör araştırması ve Kunsthallen tipologiyası bağırda da araştırmalar yaparır. Vanessa da bu bağırda bu istikamette bir neçe yedir ki çalışmaya devam edir. Böylelikle bu niyetli şekilde aldığımız kararlar hususi bir mexanizmlerin yaradılması. Yani biz bu cür yani təqvimimiz yoxdur. Yani programlar baxımından bir təqvim yoxdur. Ve bu niyetli şekilde alınan bir yani addımdır. Çünkü biz birincisi daha diğer meselelerle fokuslanmağı istəyirik. Ve layihə necə başlayır? Biz necə əlaqə saxlayırıq, necə dəvət edirik, necə kommunikasiya edirik və necə bu cür işləri qəbul edə bilərik və layihələrdə nəyi edə bilərik və məncə məhz buna görə də mən yəni bu işə görə, Natasha'nın işinə görə çox minnətdaram, çünki müstəqil kuratordan daha çox bir-birinə bağlı olan bir kurator məsələləri ortaya çıxır. Və bu da həqiqətən çox önəmlidir. İndi isə baxın sualların siyahısına, əlavə suallarımız varsa, biz yavaş-yavaş artıq tədbirin sonuna yaxınlaşırıq. Mənim iki sualım olacaqdır və mümkün olsa və bizim bəzi auditoriyada da bir sualımız var. Zəhmət olmasa bunu yazın bu sual-cavab sesiyasında. Mən hələ öz sualımı verim. Deməli, konferanslar, simpoziyumlar, həm mədəni məkanların gələcəyi barədədir, danışırsınız və bu kitabları müəllifisiniz. Deməli, iki günlük simpozium vardı, eksperimental, institusional formatlara xəsr olunan bir sərgidə. Xüsusən mənim diqqətimi nə çəkdi? Burada bir cümlə var idi təsvirdə. Öncədən hazırlanmış, keçmiş, formalaşmış, keçmiş, heç də gələcəyə birbaşa aparmır. Və onlar heç də bir-birinə əlaqəli də olmaya bilər. Beləliklə, əvvəlki təcrübələrdən və sizin yəni iş birliyinizdən yola çıxaraq, əsas ibrətlər sizcə bu tədbirin və buna bənzər tədbirlərin faydalarına nə danışa bilərsiniz? Və sizin təcrübəniz necə bu tədbirlərdən sonra dəyişilib? Burada kiçik bir konferans var idi. Art fondunu, London'da olan bir fondun və Avropa Kunsthallesində oraya dəvət olundu və potensial, yəni iştirakçı olaraq, deyilikdə biz özdə həmkarlarımızı da oraya dəvət etdik və kuratorları dəvət etdik, onlar öz layihələrinə start verdilər və Kunsthallesabonla və bu da təxminən eyni model əsasında fəaliyyət göstərir. Və kiçik bir təsisatdır. İki kurator bu müstəqil bir mərkəzdir və demək olar ki, heç maliyyə dəstəyi yoxdur. Ona görə də onlar çalışırlar ki, hər layihəyə əsasən maliyyə dəstəyi əldə etsinlər və konferanslar və yaxud bu mübadilə vasitəsilə onlar daha çox bu suala fokuslanırdı. Siz institusional, yəni təsisat dedikdə bizdə fərqli-fərqli adlar olur və bir məkan ola bilər. Amma biz ilkin əzəldən bu adla oynadıq ki, suveren bir təsisat dedikdə Kunsthalle olaraq adı verdi. Və nəticə bəli, hə cavabı idi ki, nə isə Kunsthalle adını verməklə ya rəsim qaleriyası, sənət qaleriyası və bir məkan və infrastruktur olmayaraq siz gözləyəcəksiniz ki,
siz dərhal çox qabaqçıl bir kurator və institusional bir diskurs yaradırsınız. Və bu da eyni zamanda həm sizin təsisat proqramınıza təsir göstərir, amma eyni zamanda kurator etikasına da təsir göstərir. Və məncə bu da bizim üçün çox önəmlidir. Mən də bunlardan çox faydalanıram və eyni həm fikir insanları da fikirlərlə rastlaşıram ki, təsisat var, təsisat kimi ölmək istəyir, olmaq istəyir, iddiadır, iddialıdır və ondan sonra nəticə itibarilə kurator, etik, siyasi təsir nəticəsində belə bir təsisata çevrilir. Təşəkkür edirəm. Əlavə bir sualım olacaq. Öz sualımı başqa bir burada bir əlavə bir sualla da əlaqələndirəcəm. Siz daha çox Avropada və Qərbdə işləyirdiniz. Siz Cənubdə və Şərqə getməyə planlarınız var mı? Bəli. Bəli. Əminliklə. Söyləyə bilərəm ki, bu barədə heç bir şübhə də yoxdur. The question, the reason why I'm, you know, Neyə görə? Struggling with words here is, hal-hazırda bu sözləri, doğru sözləri tapmaq istəyirəm ki, bu koordinasiya sistemindən də kənar çıxmalıdır. Çünki mən burada, yəni, bizim daha çox şərq və, yəni, qərb tərəf, daha çox qərb tərəfdə və şimalda olmuşuq, amma indi isə daha çox şərqə getməliyik, doğru ki, həqiqətən də düşüncə və mütalə etmək üçün təbii ki, vaxt lazımdır və eyni zamanda kapitalist, kiçik istehsal və eyni zamanda əməkdaşlığın əsasında necə başqa cür işləyə bilərik, məncə bu çox vacibdir ki, həqiqətən bir yol tapaq, eyni zamanda başqa misallar da var idi, bunu necə etmək lazımdır və belə bir əyləncəli adlar, layihələr, məsələn, Avropa Kunsthalle adı kimi, bu artıq öz-özlüyündə çox açıq və çox səxavətli olmasını şərtləndirir digərlərinə qarşı ki, həmkarları və yəni həmkarlarına dəstək olsunlar və maliyyə imkanlarını nə vaxt imkan varsa onları da təqdim etsinlər. Və növbəti sual, burada sual-cavab sessiyasında bu da sizin dediyinizə davam olaraq məncə vermək mümkündür. Platforma olaraq və sizin öz resurslarınızı faydalanmaq baxımından. Sual belədir. Avropa Kunsthalle ya kurator ya Kunsthalle-nin kuratorları inklüzivlik və cəmiyyətdə bu müxtəlifliyi ilə bağlı nə iş görürlər? Burada mən biraz başa düşməliyəm bu dili, burada sualı başa düşmək üçün biraz. Deyən siz kurator olaraq Kunsthalle olaraq və daha bu çox bunu inklüziv və həm cəmiyyətdə olan müxtəlifliyi təmin etmək üçün fərqli etnik və sosial kontekst var. Və məncə bu daha böyük bu sual baxımından da vacib ola bilər. Avropada məsələn necə daha çox açıq ola bilərik, necə daha çox inklüziv və daha çox müxtəlif ola bilərək, nəinki yəni Avropanın çox milli təbiəti, amma çox etnik miqrantların gətirilməsi və daxilən mən həmçinin, çünki mən Azərbaycanam, misal üçün Azərbaycan da Avropadan kənardadır və mən də İtaliyada bir neçə müəyyən müddət yaşamışam və bəzən hiss eləyirsən ki, Avropa mədəniyyəti, Avropa mədəniyyət mənzərəsi çox monoetnikdir.
Italy predominantly. İtalyan mesela. Ve aynı zamanda çok küçüktü. Yes. Yes. Same in Germany, I would say. Aynı Almanya'da da aynı vaziyette. Akademiyalar ve ince senet akademiyalarında mesela ve senet tesisatlarda siz küçük değişiklikler görürsünüz. Küçük adımlar. Ama iş ele çoktu. Gördüğünüz gibi, dediğiniz gibi bu daha daha büyük bir konteksti ve mediating what it means to speak about decolonization, to speak about accessibility or to el çatımlıq barədə danışmaq təbii ki lazımdır. Yəni nəinki danışmaq, daha çox bunu yaşamaq, bunu etmək zəruriyyət yaranılır və əmin olmaq lazımdır ki, bu həqiqətən təmin olunan bir haqqdır. Eyni zamanda və düşünürəm ki, burada bir təhlükə vardır. Every single program ki hər proqram əl çatandır və hər kəs bundan eyni səviyyədə faydalana bilər. Yəni bunu düşünməkdə biraz risk var. Mən yəqin ki bunu bu şəkildə formalaşdıra bilərəm ki bu vaxt aşırı icra olunan bir proqramdır. Təbii ki bizim tədbirlərimiz olacaq. Bu tədbirlər daha çox ekspertlər qrupuna fokuslanacaqdır. Məsələn, məlumatlı bir ictimaiyyət, həmkarlar və layihələrin keçirilməsi da fərqli şəkildə, yəni bunların funksionallığı da təmin ola bilər. Belə hətta deyərdim ki, konkret burada olmaq və bu cür anlarda daha konkret olmaq təbii ki, faydalıdır. Vanessa, siz nəsə əlavə etmək istəyirsiniz? Rikin dediyinə əsasən. Yox, mən, yox, mən ancaq tam şəkildə razılaşa bilərəm. Bu bir prosesdir və məncə bizim əsas fokusumuz və əsas fəaliyyətimiz və proqramlarımız daha çox konkret auditoriyaya baxmaq lazım olacaq. Yəni, bir ictimaiyyət belə bir şey yoxdur. Məncə, bu cəm haldadır və bizim Kunsthalle ideyası və əvvəlki Kunsthalle modeli arasında bir fərq vardır. Çünki klassik Kunsthalle modelində çox belə bir ümumi bir publikası var idi, bir ictimaiyyəti var idi. Ona görə bu insanlara bu cəsənəti, sənəti çatdırmaqdan ibarət idi. Amma hal-hazırda daha çox insanlara qulaq asmaq, icmalara qulaq asmaq, diqqətli şəkildə onlara qulaq asmaqdır. Onlarla danışmaqdır və yəni bir növ layihələri bir yerdə reallaşdırmaqdır və mən Dora Garcia layihəsi çox yəni yaxşı başlanğıc nöqtəsidir bizim üçün. Çünki bu layihəyə fərqli-fərqli səslər lazımdır, fərqli əməkdaşlıq lazımdır. Çünki əks halda da Messenger və bu ideyası, yəni mesajı alan bu mesajı açıqlaya bilməyəcəkdir. Belə və bunu təbii ki, səbirsizliklə gözləyirik. Belə və mən də bugünkü müzakirəyə müzakirəni yekunlaşdırmaq istərdim. Biz hamımız məncə bunu bir növ təcrübədən keçirdirik. Sənətlə işləyən işçilər və bir sıra digər təcrübələr, digər işləri, digər öhdəlikləri olan insanlar kimi. Məncə Avropa Kunsthalle Tardino bunlar öz mütəşəkkil, öz təşkilatçılığı, nizam intizam, öz üzvlərinin motivasiyası əsasında və vaxt aşırı olaraq sizin komandanızda həmçinin də digər üzvləri də gəlib gedirdi və mən də siyahıda bir çox tanış adlar görürəm. Mənim sualım belə olacaq. Bu cür əlaqələri, bu cür rabitəni və bu cür strukturları necə
hazırladınız, necə qurdunuz? Bu təbii əsaslarda, bu orqanik şəkildə böyüyür ya siz konkret olaraq konkret bir əməkdaşların əməkdaşlıq edən şəxsləri axtarışındasınız, necə olur? Məncə bir hər şeyin qarışığıdır, sizin qeyd etdiyiniz hər şeyin qarışığıdır. Çox da konkret cavab verə bilmərəm təəssüf ki, amma məncə hər şey. Bəzən məsələn siz nəsə etmək istəyirsiniz və bu etmək istədiyiniz çox da böyük bir sərmayə tələb etmir ya da ki hiss edirsiniz ki, aha biz artıq hazırıq və deyək ki, Avropa məsələn Avropadan olan müraciətləri qəbul edə bilərik, ərizələri qəbul edə bilər deyə bilərsən. It's a mix of it. Thank you. Her şeyin qarışığıdır. Təşəkkür edirəm. Çox sağ olun. Və bizdə elə bir məsələ budur. Yəni ki, kimsə sizə tövsiyə etdi. Biz, yəni Tarzino barədə xəbərimiz yoxdur əvvəl. Biz bir-birinə görüşməmişik. Biz indi görüşürük, danışırıq, mübadilə var. Və biz gələcəkdə nəyisə gələcəkdə görə bilərik, bir yerdə edə bilərik. Məncə bu şəbəkə və həmkarların və dostların yəni şəbəkəsidir ki, və ondan sonra onlar maraq göstərilə və kimsə həm rəssam olaraq və kurator praktikası bir araşdırma edirsən, sonra bu insanlarla tanış olursan, qeyrəsmi olaraq tanış olur, yazışırsan və hər şey uzun müddətli olan əməkdaşlıq və yaxud dostluq və digərləri isə sadəcə peşəkar olaraq bir münasibətlərdən asılıdır. Amma mən hələ də bax bu ideyanı çox bəyənirəm ki, insandan ki, hadisələr öz-özlərində baş verir ki, yəni, məqəm bir, bəli, əlaqə olmadan ondan sonra dəvət edirlər və xətta belə bir Zoom ya webinar bir sesiyası artıq bir başlanğıc nöqtəsi ola bilər və bu, böyük bir layihəyə start verə bilər xətta. Dediyi kimi, bu cür absurd ideyalar, çünki əksər xallarda, yəni, bunların çoxsudur, hətta reallaşıla bilər. Bəli, həqiqətən də belədir və münasibət və əlaqələr də məncə bu cür bizim kimi təşəbbüslərini irəli aparır və biz də gözlənməz xoş görüşlər və söhbətlərə də şahid oluruq. Bu müzakirə və bu söhbət məncə saatlar davam edə bilərdi, suallar çoxdur və mən şəxsən də suallarım var, amma istərdim ki, auditoriya və siz biraz da dincəlsin və ola bilsin ki, birazdan sonra davam edə bilərik. Eyni zamanda burada qeydlərdə və çat pəncərəsində də bəzi suallarımız var idi əməkdaşlıqla bağlı. Mən də kim ki, bu sualları verib sizin əlaqələrinizi istəyib, ümidvarım ki, onları da sizə cəlaşdıra bilərəm, ümidvarım ki, itiraz etmərsiniz. Bu təsadüfü hadisələri və indi təşəkkür edirəm Misha Kubert də, o da iştirak edirdi. Misha Kubert də təşəkkür edirəm, çox sağ olun. O bizə bu dəstəyə verdi və eyni zamanda vurgulanmaq istərdim ki, növbəti bizim TAP söhbətimiz, TAP Talk sesiyamız məhz onunla Misha Kubert ilə aparılacaq. Bir həftə sonra və biz səbirsizliklə bunu gözləyirik ki, onlarla onunla görüşək və müzakirə edək. Misha bir neçə dəfə Bakıda olub və onun bir neçə vacib layihəsi və sərgisi də hətta keçirilmişdi son 3 il ərzində və dəvət olunmuş bir rəssam olaraq Göte mərkəzində. Amma yerli, yəni bu ictimaiyyətlə danışmaq imkanı yox idi. Ona görə də mən də ümidvaram ki, bu bizim tədbirimiz bu şansı ona verəcək və onun əzərkeşlərini də bir araya gətirmək imkanı yaradacaqdır ki, onun sənətindən faydalansın və həzz alsın. Bir də təşəkkür edirəm, çox sağ ol auditoriyaya və onun suallarına və iştirakına görə minnətdaram. Kimlər ki, bizə birazdan sonra biraz gec qoşulub, onlar üçün xüsusi təbii ki, video yazısı da təşkil olunacaq. Vanessa və Rikiyə təşəkkür edirəm. Sizə xoş
Həm Dora Garcia ilə və digər layihələrdə uğurlar arzu edirəm. Bir əlaqədə olacaq. Təəssüf ki, biz Viyana'ya gələ bilməyəcəyik. Amma əgər nəsə bir online olsa, təbii ki, böyük məmnuniyyətlə online auditoriyada ona da qoşularaq. Təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm. Xoş istirahətlər. Uğurlar. Təşəkkür edirəm. Ümidvaram ki, həqiqətən də biz bu əməkdaşlığı davam edə biləcəyik və həqiqətən də bu da növbəti bir fikrin mübadiləsinin bir başlanğıcı olacaqdır və biz sizin işlərinizi də dəyərləndirəcəyik. Təşəkkür edirəm və Bakıda və onlar da faydalana biləcəklər. Təşəkkür edirəm, bəli, ümidvaram ki, sizinlə görüşəcəyik və yəni şəkildə Bakıda bir gün görüşənə dək. Təşəkkür edirəm, sağ olun. Bəli.